Sumqayıtda dəhşətli qətl hadisəsi törədilib. Doğru xəbər Azərbaycan Baku TV istinadən bildirir ki, hadisə şəhərin Hacı Zeynalabdin qəsəbəsində qeydə alınıb. İlkin məlumata görə İlkin Şakiroğlu Atakişiyev həyat yoldaşı yeganə Bəxtiyar qızı Atakişiyevanı qətlə yetirib. Daha sonra isə özünə qəsd edib. Əraziyə dərhal polis əməkdaşları və təcili tibbi yardım briqadaları cəlb olunub. Hadisənin dəqiq səbəbləri araşdırılır, faktla bağlı hüquq mühafizə orqanları tərəfindən istintaq aparılır. Sumqayıt şəhər prokurorluğu da hadisə ilə bağlı məlumat yayıb. Bildirilib ki, sentyabrın 16-sında Sumqayıt şəhəri Kimyaslar qəsəbəsi ərazisində yerləşən yaşayış evlərindən birində 2 şəxsin ölməsi barədə şəhər prokurorluğuna məlumat verilib. Araşdırma zamanı 1987-ci il təvəllüdlü İlkin Atakişiyevin ailə münaqişəsi zəminində 1989-cu il təvəllüdlü arvadı yeganə Atakişiyevaya bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə, daha sonra özünə bıçaq xəsarəti yetirərək intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 125-ci özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır.